Həftənin ilk gününü yenə əyləncə və maraqlı söhbətlərlə başlayırıq. Axşam verilişində hər şey ekspromt olur. Özdə elə bil ki, qabaqçıdan hazırlanan ekspromt oxşayırıq. Şəkil, şəkil, igidlər oyladı. Şəkil, şəkil, ömrümün dövradı. Bu axşam hər axşamda gözəl, məzəli söhbətləri ilə seçilən Şəkimizin bu havası duyulacaq. Ən vacib olan qonaqlardır. Şəki rayonunda fəaliyyət göstərən Sabit Rəhman adına Şəki Dövlət Dram Teatrının kollektivi qonağımız olacaq. Teatrın direktoru Hikmət Nəbili, İqrar Salmanov, Rəhim Qocayev, Akif Yusifov hər axşama gəlir. Gəlin, narahat olmayın, gəlin, qorxmayın, qorxmayın. Əgər Şəkidən söz açılacaqsa, elə Şəkinin Dəhnə kəndində dünyaya gələn xalq artistimiz Gülyaz Məmmədovanı unutmaq olmaz. Əslən Şəkidən olan meyxana ustadı Mehman Əhmədlinin də öz deyəcəkləri var. Sözlü deyən gözəl millətimiz var. Bu axşam hər axşam ansamblı və Royalın ifalarını işləyəcəksiniz. Maraqlı qonaqlarla müxtəlif eyləncər, könlümüzü oxşayır musiqili dəyər. Sözlü söhbətli, musiqili əyləncəli, yarışlı hədiyəli bir axşam olan hər axşam başladı. Kef olacaq. Azad Azərbaycan hər zaman, biz də sizinlə görüşək hər axşam. Yaşasın azad Azərbaycan hər zaman, biz də sizinlə görüşək hər axşam. Ən baxımlı kanal, ən rahat məkan. Önümüzü oxşayır musiqili dəyər. Maraqlı qonaqlarla müxtəlif eyləncələr. Önümüzü oxşayır musiqili dəyər. Ay, maraqlı qonaqlarla müxtəlif eyləncələr. Önümüzü oxşayır. Bravo! Alqışlar, xayiş edir, alqışlar, alqışlar və yenə də alqışlar. Təşəkkürlər, təşəkkürlər, çox sağ olun, minnətdarıq. Axşamınız xeyir olsun, dəyəli tamaşaçılar, hər birisi hər axşamda mən Azər Axşam salamlayıram. Bəli, çox gözəl bir hava var. Çox gözəl bir hava var. Ən gözəl tərəfi də odur ki, yaz yağışı deyirlər də. Yağış yağır, bu yandan da gün çıxır. Yağış yağır, təzdən gün çıxır. Bu maşın yanlar yorulublar da, maşın yuduzduranlar. Buradan yuduzdururlar, oradan gün çıxır, təzdən yuduzdururlar, təzdən yağış yağır. Nəysə, amma əsas odur ki, çox romantik bir həyat başladı yazda. Və indi isə əlbəttə ki, dəyəri tamaşaçılar, iki gün kim dincəldi, dincəldi, kim işdə oldu biz bilmirik. Amma artıq yenə də həftənin birinci günü biz sizinlə hər axşam qarşı-qarşıya gəldik. Bilirəm ki, bundan məmnunsunuz. Çünki bura ATV-dir. Alqışlar ATV-yə. Və bugün həftənin birinci günü bilirsiniz ki, ən çox aktyorların dincəldiyi bir gündür. Yəni, bütün teatrlarda həftənin birinci günü aktyorların istirahət günü olur. O yüzden de birinci günü biz hər zaman teatrla, deməli, teatrla görüşürük, teatrdan gələn qonaqlarımızı dəvət edirik, onlarla söhbət edirik və teatrdan danışırıq. Bugün de biz teatrdan danışacaq, amma bugün artıq anonslardan izlədiniz ki, bugün qonaqlarımız kimlər olacaq? Bugün biz Şəki teatrından gələn qonaqlarımızla həm söhbət olacaq və buradan da bütün şəkilləri ürəkdən salamlayırıq. Amma təbii ki, hədiyə qazanmaq da olacaq. Hədiyədə qazanacaqsınız 497-46-25-ə zəng edərək və mən dərhal elə birinci sualı səsləndirmək istəyirəm. Dəyərli tamaşaçılar, diqqətli olun, sualımız belədir. Şəkinin Azərbaycana bəxş etdiyi böyük dramaturg kimdir? 497-46-25-ə zəng edəcəksiniz. Və dəyərli musiqiçilərimizə bir alqışlar rica edirəm. Royal qardaşı başda olmaqla, Royal qardaşın başda olmaqla bütün bura toplaşan musiqiçiləri salamlayıram. Hər axşam ansamblı xoş gördük. Keyfiniz, əhvalınız yaxşı olsun. Və əlbəttə ki, indi isə qonaqlarımız. Qonaqlarımızı bura dəvət edəcəyəm və başlayacaq
sorğu suala. Diqqətli olaq. Birinci qonağımız Şəki Dövlət Dram Teatrının direktoru, əməkdar mədəniyyət işçisi Hikmət bəy Nəbili, xoş gəlib. Şəki, Şəki, igidlər oyladı. Şəki, Şəki, ömrümün dövranı. Şəki, Şəki, igidlər oyladı. Şəki, Şəki, ömrümün dövranı. İkinci qonağımız, dostumuz, tələbə yoldaşımız, illərlə bir-birimizi artıq demək ki, görmürük. Universitet illərindən sonra bir müddət görüşdük, sonra o başqa teatrda, mən başqa teatrda, o teatrda, mən televiziyada və ləhayət yenidən, bax, bu məkanda hər axşamda görüşdük. Respublikanın əməkdar artisti İqrar Salamov. Ana yurdum, ana yurdum, ana yurdum, qurbanam sana yurdum, sana yurdum. İndi isə mehriban ana yurdum, ana yurdum. İndi isə, bəli, üçüncü qonağımız da var. Üçüncü qonağımız da aktyordur. Rəhim Qocayev buyurur studiyaya, xoş gəlib, səhva gətirib. Darıxıram, darıxıram sənsizinə. Darıxıram, darıxıram, darıxıram sənsizinə. Beləliklə, hər birinizi ürəkdən salamlayırıq, hər biriniz xoş gəlmişsiniz. Və birinci sualım belədir ki, necə gəldiniz? Mikrofonlar buradadır, götürün mikrofonları, xahiş edirəm. Buyur, İqrar qardaşım, siz də götürün. Necə gəldiniz? Çox yaxşı. Çox yaxşı. Avtobusdan gəldik, aeroplandan gəldik, yəqin indi göydə olurlar. Avtobusdan gəldik. Normal bir yerdə yerləşmişik. Nə gözəl, nə gözəl. Gözəl günləriniz olsun. Onu da deyim ki, bizim sabah Musiqili Komediya Teatrının binasında Səməd Vurğunun yazmış olduğu Vaqif əsərinin motivləri əsasında tamaşamız olacaq. İnşallah. Mən hamınızı, sizin sədri də dəvət edirəm və çox gözəl bir tamaşadır. İnşallah, inşallah. Sabah vaxt olan kimi təbii ki, mən efirdə olacaq, amma efirdə olmayan insanlar böyük məmnuniyyətlə teatra gəlir. İqrar qardaşımın keyfi əhvalı necədir? Çox sağ ol, Azər, sən necəsən? Sağ ol, Allah razı olsun. Canın başına, evdə işləyə vəziyyət. Şükür, yaxşıdır, hər şey yaxşıdır. Şükürlər olsun, şükürlər olsun. Çoxdan da görüşmürdür, şadam. Mən də. Sənə də verilişə də uğurlar. Həmişə belə şən olasan, həmişə belə sevilən olasın. Çox sağ ol, İqrar. Təşəkkürlərimizi bildiririk. Və Rəhim qardaşım, necə sən qardaş? Nə var, nə yox? Çox sağ ol, Nazir müəllim. Mən də hamını salamlayıram. Bütün Azərbaycan xalqını, bütün ATV-ni. Çox sağ olun. Çox sağ olun, minnətdarım. Və bugün Şəki Teatrından söz düşmüşkən, bizim iki qonağımız da var. O iki qonağımız da Şəki torpağının yetirməsi sayılır. Amma mən indi ilk olaraq xanım qonağımızı dəvət eləmək istəyirəm. Respublikanın xalq artisti Gülyaz xanım Məmmədova. Ceylan, ne kimdi benim
Teşekkürler, hoş gelmişsiniz. Buyurun, eyleşin rica edirəm. Ve bayağıdan mahnını okuyorsunuz. Çok gəliz bir mahnıdır, mənə elə gəldi. Ve biz necə aktyorlar səhnə danışığı keçdiyimiz kimi, deyəsən siz müğənnilərə də səhnə danışığı mütləq şəkildə lazımdır ki, o sözləri bir-birinin ardınca çaşmadan demək. Səhnə danışığı dəstəri olurdu mu sizdə? Olurdu, bəli, bizim zamanımızda. Biz keçmiş Asəf Zeynalı deyərdik. İndiki Musiqi Kolleci Milli Konservatoriyanın nəzdində. Orada səhnə hərəkəti, mədəniyyət qaydaları, səhnə hərəkəti, dil, nitq qabiliyyəti, hamısı bizə keçirilirdi. Bax, bəli, bugün hər bir müğənniyə deyirik, gənc müğənnilərimizə deyirik ki, mahnı duymaq, mahnını hiss eləmək kifayət eləmir. Eyni zamanda da oxuduğumuz hər bir kəlməni sona qədər, nöqtəsinə, virgülünə qədər tamaşaçıya çatdırmaq üçün səhnə danışığı mütləq şəkildə lazımdır. Və indi isə ATV Plus da bizə çox lazımdır. Niyə? Çünki hər bir insan dünyanı gəzmək istəyir, amma hər bir insanın dünyanı gəzməyə imkanı çatmır. Ona görə də ATV Plus nə fikirləşdi? Deməli, 40 manata CI modul, 60 manata receiver əldə edirsiniz. Sonra ayda cəmi cümlətanı 10 manat ödəməklə, heç nə? 10 manat ödəməklə 18-i HD olan 100 xarici və 12 yerli televiziyanızı evinizə gətirəcəksiniz. Plüslarla dolu ATV Plus-u seçin və bütün dünya evinizə gəlsin. Təşəkkürlər, minnətdarıq ATV Plus. Və bir də bilirsiniz ki, www.youtube.com ATV Show rəsmi saytı var. Bu sayta daxil olaraq baxa bilmədiyiniz və yaxud təkrar baxmaq istədiyiniz ATV-nin bütün verilişlərini və seriallarını izləmək mümkündür. Təşəkkürlər. İndi isə təbii ki, sponsorlar. Teatrı hansı özelliğiyle seçilir? Sahneye koyulan tamaşalarda ne kimi değişiklikler baş verir? Qonaqlarımızın sual-cavab oyununda saniyelerle yarışması, mahnını tap oyunu ve maraqlı anlar birazdan her akşamda. Dikkat! Dumanlı dağların başında durdu. Teşekkürler Röya, çok sağ olun. Teşekkürlerimizi bildiririk, minnettarıq. Bəli, indi isə başlayırıq söhbət etməyə. Bilirəm ki, hal-hazırda o tərəflərdə çox gözəl bir hava var. Təbiət çox gözəldir. Yağışlar da yağır. Sel sular olur, yoxsa yağır, yüngül var, çıxır gedir? Sel su həmişə var. Həmişə olur. Həmişə olur da. Bizim kəndimizə həmişə sel gəlir. Payızda bir də yazda. Bəli, onun üçün də orada... Dağların içindədir, dağlardan gəlir. Aha, dağlardan gəlir və dolu da yağır mı sizlərdə? Təbii, bəli. Dolu. Dolu. Mən həyatımda elə şey görməmişəm, buz yığmışam, buz belə. Buz yığmışam, onda bir də gedəndə maşınla getmək olmazdı, orada dəqiq maşınsız getmək lazım. Hətta bir dəfə Şəkiyə gedəndə elə yağırdı ki, dedim da maşını sınacaq, şüşələr, maşını eybi yoxu deyilsin, şüşələr sınsa soyuqdan donarır. Yolda qaldıq biz yağışın, o dərəzdə yağmasın. Amma təbiət çox gəzəl olur bu ərəfədə. Amma gəzəl olur, qəşəndir. Mən bir şey bilmək istəyirəm, bax bugün Şəki teatrının fəaliyyəti. Qorxuzdum, Şəkiyə getməzlər sonra. Yox, gələcəklər, narahat olma, o tərəfələ getməmək olmaz. O tərəfə indi bu dəqiqə gözəl bir cənnət məkana çevrilib. Deməli belə, Hikmət müəllim, bugün Şəki teatrında vəziyyət nə yerdədir, necədir, işlər hansı durumdadır? Teatrımız yenicə təmirdən çıxıb, yenicə deyəndə artıq 3 ili tamam oldu təmir olunan. Yeni tamaşalarımız var.
Bu may ayının 17'sinde Türkiye'nin Bartın şehrinden kayıttık. Orada davet olunmuştuk. Türk soyun davetiyle. Bildiğiniz gibi Şeki bu yıl Türk soyun medeniyet merkezi paytaxt elan olundu. Bununla bağlı bizi davet etmişdiler. Biz orada tamaşamızı gösterdik. Haldun Taner'in ve Değirman Döner eserini oynadık. Yəqin ki, yaxın zamanlarda bir iki gastrolumuz da olacaq. Biri Rusya şəhərinə, Rusiyanın şəhərlərinə. Biri də Fransa ilə yenicə qardaşlaşmış bir şəhər var. O da elə Şəkidən biraz böyükdür. Yəqin bu şəhərə də gastrolumuz olacaq. İnşallah. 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 Və normal hal-hazırda ələ düşməyən, hər hansı bir teatra nəsib olmayan gözəl bir truppamız var. Rejissor sənətini mənimsəyən, rejissor sənətini çox gözəl bilən rejissorumuz var, Mirbala Səlimli. Və hərdən bir Cahangir Novruzov da teatra gəlir, Mərdan Feyzullayevindir, o da bizim əməkdar artistimizdir, Rusiyada yaşayır. O gəlib Vaqif əsərini Mərdan Feyzullayev qoyub, o gəlib söz verib ki, gəlib tamaşalar qoyacağım. Yəni, rejissor sarıdan bir o qədər çətinliyimiz yoxdur. Yoxdur. Mən bilərəm ki, aktor sarıdan da problem olmamalıdır. Yoxdur, çox şükür ki, nazirlik tərəfindən. Çünki bir çox dəyərli aktorlarımız həmin Şəki Teatr Məktəbinin yetirmələridir. Bəli, bəli. Nazirliyimiz hər il teatrımıza müəyyən miqdarda pul vəsaiti ayırır ki, biz Şəkidə artıq bizim gənclərimiz teatra cəlb olundu, studiya açmışıq orada və studiyada ali təhsil səviyyəsində dərslər keçirilir. Master klaslar, belə deyək. Bəli, bəli, səhnə danışığı, səhnə mədəniyyəti, teatr tarixi, aktyor sənəti, yəni bu dərslərin rəqs dərsi, bunların hamısı adicə ali məktəbdə necə tədris olunursa, bizdə də o şəkildə tədris olunur. Hər səhər 9-da uşaqlar dərsə gəlirlər. Maşallah, maşallah. Onlar üçün tədris korpusu ayırmışıq teatrın təmirindən sonra. Gözəl şəraitləri, gözəl imkanlar var. Bəli, bəli. Valla, mən açıq deyirəm ki, bizim uşaqlıq dövrümüzdə bu cür şərait həqiqətən də yoxdur teatrla məşğul olmaq üçün. Xırda para dərnəklər olurdu. O da hansısa məktəbin otaqlarında otururduq. Amma teatr abu havasını, o qarderobun deyirik, o qoxusunu, o zalın nəfəsini duya bilmirdi. İqra qardaşım da uzun illər çalışdı, Şuşa teatrında çalışdın. Səhv, neçə il çalışdın burada, Bakıda? Şuşa Dövlət Musiqli Dram Teatrında 17 il. 17 il çalışdın və necə oldu birdən-birə torpaq çəkdi o tərəf apardı? Demə ki, yaşlanmışam ona görə. Bu kəlməni demə. Bu kəl tez dələ. Yox, yəni 17 il çalışdım Şuşa Dövlət Musiqli Dram Teatrında və fürsətdən istifadə edib o kollektivə də salamlarımı yetirirəm. Çox gözəl bir müəllim, bəli, kollektiv. Bəli, o sənət yoldaşlarımıza da, yoldaşlarıma da uğurlar arzulayıram və İndi neçə ildir Şəkidəsən yenidən? 2013-cü ildən. 3 ildir artıq. 3 ildir. Bu müddət ərzində artıq rol oynamaq imkanı əldə elədi mi? Bəli. Neçə rol oynadın yeni? Deməli, səhv eləmirəmsə, yəni bu illərdə haradasa bir 4-5-ci roldur artıq. Ay maşallah, ay maşallah. Əsas rollar, çox gözəl, valla 3 ildə 4 rol çox gözəldir. Yox, İqrarı mən tanıram, çox istadlı bir insandır, doğrudan çox istadlı bir insandır və bizdən kursca böyük olan bir tələbədir. Hər zaman tamaşa olanda soruşurduq ki, kim oynayır, İqrarı önümüzdə qaçırdıq o tamaşaya baxmağa ki, o tamaşada doğrudan da komediya tərəfdən, yəni dramanı görməmişəm açıq, nə deyim, amma komediya tərəfdən çox gözəl peşəkarcasına. Mən davam edəcəyim söhbət, çox rica edirəm, tamaşaçımız var xəttə. Tamaşaçı gözləmədi. Aha, telefonu atıb. Eyb yox, eyb yox. İnciməyin. Dəyərli tamaşaçılar, rica edirik. Zəng edin də bir bacı səbirli olun. İmkan tapan kimi mən sizə alo deyəcəm və sizinlə əlaqəm saxlayacaq. Mən bir daha sual təkrarlayıram, dəyərli tamaşaçılar. Amma suala cavab verməklə yanaşı həm də teatr barədə demək istədiklərinizi, bölüşmək istədik fikirləriniz varsa buyurub bölüşün, iradlarınızı da söyləyə bilərsiniz. Şəkinin Azərbaycana bəxş etdiyi böyük dramaturq kimdir? Və tamaşaçı varsa xəttə alo. Alo. Bəli. Axşamınız xeyr, abi Azər bəy. Axşamınız xeyr olsun. Ha, indi göz uyuyayım, buradan bütün şəkillərə salam deyirəm. Nə gözəl, nə gözəl. Biz də salamlarımızı deyirik bütün şəkillərə. Adınız nədir? Xoş gəlib, səfa gətirilə, Süreyya xanım. Süreyya xanım, siz də Şəkidənsiniz?
Hadi Şəkidən deyilər. Haha. Nə fərqi var? Şəkid Azərbaycanımızın bir gözəl. Yox, o heç. Sadəcə ləhcə ilə danışdığınız üçün belə maraqlandım ki, bəlkə. Mən Qarabağlıyam, Qarabağlı. Qarabağlısınız. Çox gözəl, çox gözəl. Deməli belə, bu Şəki ləhcəsini özünüz öyrənmisiniz yoxsa öyrədirdilər? Yox, özüm öyrənmişəm. Şəkillərdən öyrənmişəm. Şəkillərdən öyrənmişsiniz. İndi mən sizə bir söz deyim. Aha. Bilmirəm Gülyana xanımındır yoxsa Gülyas xanımındır, bir mahnısı var. Tut yetişəndə gəl bizə. Nə olan da nə? Tut yetişəndə gəl bizə, gəl bizə. Belə bir mahnı var. Bir Şəkil xanım qışda mənə dedi ki, telefonla, tut yetişəndə mən səni qonaq çağıracağım. Aha. İndi tutun gözəl vaxtıdır. Bilmirəm yalan deyir, bilmirəm doğru deyir, deyir tutlarımızı sel aparıb dolu döyür. Elə, bax elə, bax, bax, bax. Bax elə. Mən inanmıram ki, yalan desin. İnanmıram. Valla ne bileyim, bence konak çağırmaya göre değil. Şey ya, ola bilmez. Valla Şəki xalqı, Şəki milleti çok konak perverdiler. Çok mehribandılar. İnanmıram ki, yəqin nəsə o tutta problem olub. Ola bilər, bəli, yəqin tutta ola bilər. Ölməsəm sağ qalsam gələn il gedərəm. Niyə ölürsən? Nə olur be? Nə hara tələsiniz? Kvartalın axırıdır. Nə ölməz ölməsə almışsınız? Deməli belə. Mən sizə sualı bir daha səsləndirim. Şəkinin Azərbaycana bəxş etdiyi böyük dramaturq kimdir? Böyük dramaturgumuz Mirzə Fətəli Axundov. Bəli, tamamilə doğrudur. Və indi isə siz hədiyə qazana bilərsiniz. Hədiyəniz də Quickstan ola bilər. Əgər sona qədər yaşılla gedə bilsək. Hansı xanadan başlayırıq? 1, 2, 3 yoxsa 4? Atalar üçdən deyib. Atalar üçdən deyib. Amma 2 də bəs edir çox vaxt. Deməli belə. üçüncü xanaya addımlayıram. Buyurun, 3. Yaşıl. Yaşıldır. Mikhailo şəhərdədir deyəsən. 6, 7, 8 hansı olsun? Siz mənə telefonla dinleyin, siz məni daha çox. 6, 7. Bəlkə 7 olsun. Bəlkə dediniz, ona görə... Deyilənlərə görə 7 ilə 9 ən gözəl rəqəmlərdir. Elə deyirlər. Elə deyirlər. Yox, niyə 23 də yaxşı rəqəmdir? 23 də... 23 hələ gəlməmişik. Gələcək, 23 də çox gözəl dahi insanlar dünyaya gəlib. Yəni, yaxşı rəqəmdir 23-də, niyə 7-9? 7-yə addımlayım, amma 9-da sonra addımlaya bilməyəcəyəm. 9-da addımlamaq üçün 6-ya addımlamalıyıq. İndi mən 7 deyirəm, bəlkə Gülyas xanım başqa rəqəm deyər. Deyin, siz nə deyirsiniz Gülyas xanım? 7 deyirsiniz, yoxsa 6 mikrofona rica edirəm. Tələddüd edir də, qonağımız tələddüd edir bizim. İndi nağayrım, bayaq ki, məsələyə dönəcək, tut məsələsində. Mən 6 desəm, alınmasa. Alınmasa, deməli, o həqiqətən də tutda problem olub də. Sağ olsun, udmaram, təki canımız sağ olsun. Bəli, həlbəttə təki canımız sağ olsun, gələn də tut yetişir də, yəni problem deyil. Hə, 6 olsun, yoxsa 7? 6. Gülyas xanım nə dedi? Gülyas xanım nə dedi? Gülyas xanım deyir ki, gələlir bizə qonaq gələrsiniz. Allah qoysa bu il gəlsin, niyə gələnirə saxlayır? Gəl, buyur. Çünki özü də gələnir gedəcək o tərəflər, ona görə. Allah qoysa. 6-cı xana. Olsun. Olsun, diqqət, diqqət. 6-cı xanada görə tut nədir, yaşıldı yoxsa qırmızı. Buyurun, 6. Yaşıl. Lap gözəl, lap gözəl. İndi 9-a yaxınıq. 9-a yaxınıq. Bəli. Atalar deyir ki, 9-u 10, 9-u gözəllik 10-du, 9-u dondur. Bəli. Elə 9 olsun. Gözəllik 10-du, 9-u dondur. Bəli. Hə, olsun, 9-u dondur. Addımlayaq donun üzərinə. Gedək də, gedək. Gedək, hara gedək? 9 üstünə. Etdik, diqqət, 9. Yaşıl. On üç yoxsa 14? 13 də yaxşıdır. 14 laf gözəldir. Niyə? Ona görə ki, mən anadan olmuşam. Hə, başqa məsələ. İndi oldu başqa. Yoxsa 7-dən 9-dan savay rəqəm yoxdur. Mən tanım olmaz. 14, qəzər rəqəm. Addımlayaq 14-də. Bəli, bəli. Bəli, diqqət, 14-cü xanaya addımladıq. Buyurun, 14. Nə gözəl. Gözəl, bəli. Bu səs də get-gedə uzaqlaşır. Fanfarı məndən, harası. Bayaq buradan gəlir, indi oradan gəlir, nə bilim. 17, 18 yoxsa 19? Olan bir dənə də o Şəkidən gələn böyük qonağımız deyilsin. Hə, buyurun, məlim. Mikrofonu götürün. Şəkillər hissiyyətli olur. Görün, haradadır yaşıl? 17... Bəlkə də. Hə. Bəlkə də. Olsun, olsun. 17 olsun. Olsun, olsun. Diqqət, olsun, olsun, olsun. 17-yə addımladıq. Buyurun, 17. Yaşıl!
Bəli. İndi 21 yoxsa 22? 17-21. Bəlkə 21 olsun. Kimdən soruşursunuz? Kimdən? Orada... Rəhimdən soruşaq bizim gənc aktyorumuzdan. Bəli, bəli, bəli. Bəli. Buyur, gənc aktyor, Rəhim. Bu axırıncı sıradır, çox məsuliyyəti. Sonra birdən səhv olar. Səhv olanda da düzəldər da səhv. Olar, olar, canlı sağ olsun. Yaxşı, küt rəqəm olsun, 22. 22 deyir. Oldu, oldu. Oldu. Diqqət, 22 addımlayıram. Yaşıl olsa hədiyəli qazanacaqsınız. Qırmızı olsa, hə, o bir suala qulaq. Canım sağ olsun, belə hədiyə sizə qurban. Can. 22 buyurun, addımladıq. Şəkil, şəkil, ikinlər oyladı. Şəkil, şəkil, ömrümün dövranı. Şəkil, şəkil, ikinlər oyladı. Şəkil, şəkil, ömrümün dövranı. Təbrik edirəm, siz Quicksand bu hədiyəni qazandınız. 2 gün ərzində gəlib ATV-dən bu hədiyəni aparın, çox rica edirəm. 2 gündən gec gəlməyin. Elə olmasın ki, yeni ildə gəlib hədiyəni axtarasız. Çox xahiş edirəm. Deməli belə, indi... Aha. Bəh, doğru götürmüşəm. Sual belədir. Diqqətli olun, ikinci sualı səsləndirirəm. Tapan insan 497-46-25-ə zəng edəcək. Sual belədir. 19-cu əsrdən qalan Ağvanlar hamamı hansı bölgəmizə aiddir? 497-46-25 tapın. Və... İndi isə, çox maraqlıdır ki, o insanı mən tanıyıram, illərdir tanıyıram, bir gözəl, dəyərli meyxanaçı kimi. Amma inanın ki, bugün yeni mənim üçün bir məlumat gəldi, mən şokdaydım ki, mən onu bugün bildim. Deyəcəyəm nəyi bugün bildim, amma qonağı dəvət edeyim sonra. Belə qonağımızı qarşılayaq, qonağımız bizim dəyərli meyxanaçımız Mehman Əhmədli, xoş gəlib, səfa gətirib. Bir gələn bir də gəlir üçün olur eyran Şəkiyə Hər gələn istər edə canını qurban Şəkiyə Bir gələn bir də gəlir üçün olur eyran Şəkiyə Hər gələn istər edə canını qurban Şəkiyə Şəki döndü, nuxa oldu, yenidən oldu Şəki Adı eydi yoxdur, siması dəyişməsin təki Mənə şəklilər deyibdür, elə meyxanə de ki Həm gətirsin sənə, həm gətirsin atsan Şəkiyə Həm gətirsin sənə, həm gətirsin atsan Şəkiyə Şəkini düşkünən xoş əhvala get Var orada gələrsən, görərsən adlı bir qala get Oradan soyuq bulağa, oradan dönüb marxala get Edib Allah nə gözəllikləri ehsan Şəkiyə Edib Allah nə gözəllikləri ehsan Şəkiyə Bir gələn bir də gəlir üçün olur eyran Şəkiyə Hər gələn istər edə canını qurban Şəkiyə Yaşasın gərəkdür sənətkar işi Şəki xanlığının olubdur öz əlamətdar işi O böyüklükdə imarətdə yoxdur mismar işi Onu bəxş eyliyib Məhəmməd Hüseyn xan Şəkiyə Onu bəxş eyliyib Məhəmməd Hüseyn xan Şəkiyə Bir gələn bir də gəlir üçün olur eyran Şəkiyə Hər gələn istər edə canını qurban Şəkiyə Şəfiqə Axundova bir dahi bəstəkar qadın Çavanşir Quliyevin aləm bəyənib istedadın Musiqi sənətinin onlar ucadıbdı adın Onların dahiliqi fəxridir hər an Şəkiyə Onların dahiliqi fəxridir hər an Şəkiyə Bir gələn bir də gəlir üçün olur eyran Şəkiyə
Əziz Mustafayev qəhrəman adını alası olub O öz şücayəti ilə tarixdə belə qalası olub Öz şücayəti ilə tarixdə iqid qalası olub O iqid qəhrəmanın özü də şəkli balası olub Bir fəxarət gətiribdür böyük insan Şəkiyə Bir fəxarət gətiribdür böyük insan Şəkiyə Sabit Rəhman, Emin Sabit oğlu da var Lütfəli Abdullayevi bəyənibdür bu diyar Onsuz da bu dahilərlə Şəki eləyir iftihar Bir kiçik meyxana da söylədi mehman Şəkiyə Bir kiçik meyxana da söylədi mehman Şəkiyə Bir gələn bir də gəlib üçün olur eyran Şəkiyə Hər gələn istər edə canını qurban Şəkiyə Bir gələn bir də gəlib üçün olur eyran Şəkiyə Hər gələn istər edə canını qurban Şəkiyə Bravo, hoş geldin. Kardeş, eyleş, geyleş. Böyle bu RF'de, bu məqamlarda, bir yazda, bir payızda sənət adamlarının soyuq boğazla problemler yaşanır. Ve bugün gelenden deyir ki, boğazımda problem yok. Ben de özüm təzə sağalmışam, təzə ayağa kalkmışam. Sadece bəxtim getirir ki, tamaşa oynamıram. Tamaşa oynasaydım, səs özünü bildirəcəydim. Hoş gelmişsən. Söhbət edəcəyik və qoy o bayaqki fikrimi açıqlayım, sonra sual da verəcəyəm. Yəni, mən bugün bildim ki, qardaşım Şəkidəndir. İnan bugün bildim. Mən bugün gəlmişəm, deyir ki, Şəki teatrı qonağımızdır və eyni zamanda Şəki ilə bağlı olan insanları dəvət eləmişik. Gülyad, Mehman, Əhməd, Mehman, Şəkilidir. Bugün bilmişəm ki, qardaş Şəkiliymiş. Söhbət edəcək ki, mən niyə bilməmişəm, yox ha. Yəni, niyə? Əhməddir, bu barədə söhbət edəcək. Hal-hazırda reklamlardır, reklamlardan sonra dərhal biz buradayıq, siz də qayıdın. Altı, yedi yoxsa səkiz? Səkiz. Gəlim, durum. Gəlim, durum yox. Durum, gəlim. Gəlim ya durum? Gəl. Durdum. Gəlin bir anlıq fikirləşək ki, bu hallar olmayıb. Lenti dala qaytaraq. Tamaşaçı hələ gözləyər, bizim söhbətimiz var. Şişe ben
Güzel. Teşekkürlerimizi bildiririz. Çok güzel, çok güzel. Ve böyle bir sual. Böyle bir sual. Bəli, bəli. Şəhçi teatrında olursunuz. Bəli, olmuşam. Bəli. Allah koysa sabah da inşallah musiqili komedi teatrında olacak. İlk dəfə neçə yaşında Şəki teatrında tamaşaya bakmış? Uşaqlığımdan. Uşaqlıqda bəli, uşaq tamaşalarla gedirdim. Yox, yox, uşaq tamaşaları yox. Nasıl tamaşaya bakmış? Yəni Şəkiyə çox kəndindənik biz Şəkinin. Bəli, bilirəm. Çox tədbirlərdə olurduq. Bilirsiniz, Sabit Eyman adına. O vaxt bilirəm, kənddən şəhərə getmək çox çətin məsələdir. İndi çox asandlaşıb, amma o vaxt çox qəliz idi. Avtobus 4 saatdən 5 saatdən gedirdi. Kəndin başına çıxırdıq, oradan gedirdik. Üçüncülüklə məşğul olduq, baramaçılığından. Kənd həyatı vallaha. Elə kənddə sahədə oxuyurdum, bir də gördük toz deyə toz deyə Şəkidən maşın gəlir. Vah. Ay qızlar, balaca qızlar, sizi Şəkidə konsert var, onu dəvət eləyiblər. Elə bu günlər mən heç vaxt unutmaram, mən qısa danışıram. Nə gözəl. Amma Şəki tamaşalarında bəli. Mən yadımdadır bizim mərhum sənətkarım Nəsibə Zeynalovanın övladı, gözəl övladı indi Türkiyədə yaşayır. Cahangir müəllim. Tamaşalarına baxırdım. Böyük sənətkardır. Bu gözəl sənətkarlarımız, İqrar bəy, Hikmət müəllimsi, qardaşımız, hamısını mən tamaşalarını görmüşəm. Çox gözəl. Çox gözəl. Mən indi bilmək istəyirəm, bayaq uddalan söhbət elədi, amma deyirəm, bəlkə maraqlı olar da, o valideynlər Şəkidə hansı məhəllə, hansı dalan? İndi onu da deyirəm, maşallah deyirəm, bunda iki dan balaca qızlar, ikisi də xalq artistidir, maşallah, fəxirlərimizdir. Maşallah. İndi qaldı ki, belə, əvvəla biraz səsimin yerində olmamağına görə. Açıqla görə dondurmadı yoxsa sudur bu? Yox, səhər 6-da rayondan gəlmişik. Elə nə qədər yatdım, dincəldim, baxdım özümə, elə nə qədər açıldı, nə qaldı. Artıq düzəlir. Şükür. Belə də ki, mən həmişə sual verək, Şəkin harasındansan, yəni Beləncindən. Çox adam kənddən bilir. Kənddən bilən də var, hərə bir kəndi deyir, biridir buradan, biri buradan, amma mən məsəl üçün... Kim özü hansı kənddəndir, səni orada görür. Laf yaxşı elə, hamısı bizimdir, fərqi yoxdur, amma belə mənim ana tərəfim Xansaray tərəfdəndir, yəni indi köhnə ped məktəb deyirlər, oradandır. Ata tərəfim kombinat qabağındandır, yəni orada belə tanıyırlar. Şəhər uşağıyam. Şəhər uşağıdır, Gülyas xanım o deyək tanıdır. Fərqi yoxdur, yəni də Beləncindir, yəni oradan amma... Yəni deyirəm ki, əslində nakis olar, mənim sonra vətənimdir, əz evlərdir. Yox, təbii ki, əlbəttə insandır. Amma inşallah bu yaxında oradan bir ev eşiyi dalacaq. Allah qoysa, inşallah. Gedərik bir notararıq bir. İnşallah, doğrudan da çox gözəl bir söz. Hara gedirsən dünyanın, hansı bir yerinə gedirsənsə get. İstər-istəməz torpaq, vətən insanı doğrudan da çəkir. Və ən çox da bu həsrəti qürbətdə olan Azərbaycanlarımız hiss edirlər. Bayaq da dedi qardaşım ki, qürbətdə olan şəkillər var ki, baxırlar, izləyirlər. Biz onları da buradan salamlayırıq. Onlara da can sağlığı artırır. Bir də sözü kəsmək olmasın. Mən bir yarışların birində elə mənə şəkillər maşallah yığıldı. Bir maşın zatla bağışladılar. Cavanşir mənim də var. Dostlarımız var. Bizə buradan salamlayırıq hamısını. Sağ olsun. Meyxana yarışmaq. Şəkillər dəstəklədilər, böyük bir dəstək verdilər. Allah isə unutmaram, elə Gülyas xanımın özündə, Gülyanın xanımın özündə şəkillər həmişə dəstəkləyiblər. Mən də elə bir qaxlaq darıram, görüm indi inşallah elə bir qaxlaq darıram ki, mənə dəstəkləsinlər, mənə də maşın bağışlasınlar. Hələ tapa bilməmişəm, neynəmiyorlar, qismət. Bəlkə elə həmin o qaxlı özüm olacaq, gələcəkdə olana bilər. Və indi isə
mən istəyirəm nəyi soruşam? İqra qardaşımdan soruşmaq istəyirəm. Bugün, bax, tələbə yoldaşlarım var, münasibətlərim var. Yəni, onlardan teatra, Şəkiyə teatra dəvət etdiklərin olurmu? Yəni, bir tamaşa olanda bir maraqlı deyirsən ki, belə bir tamaşamız var, buyurub Şəkiyə dəvət edirəm. Olub. Yəni, gələn olurmu? Gəlirlər, əlaqə saxlayırlarmı? Bax, yəni, sənin tanıdıqlarını deyirəm də, məsələn, Rağ Şahsı var oldu, İlxan. Gəncə teatrın aktoru, əməkdar artist. Hal-hazırda bizim serialda İlqar Cahangir Respublikamızın əməkdar artisti. Serialda oynayır, dəfələr. Demək olar ki, bütün premyeralarımıza gəliblər, çox sağ olsunlar və təbii ki, başqa tələbə yoldaşlar da, yəni imkan olan da belə. Maşallah, maşallah. Gəlirlər, baxırlar, bəli, yəni biz o əlaqələri itirmirik. Bir dənə vəfasız mən çıxdım ki, yəni mən tamaşada gələ bilmirəm. Yox, mən efirdəyəm, ona görə gələ bilmirəm. Efirdəsən, ona görə, yox, sən mütləq gələrdin, amma efirdəsən. Böyük məmnuniyyət. İnşallah. Mən fürsətdən istifadə edib, bütün tələbə yoldaşlarımı sabah saat 7-də musiqili teatrın səhnəsində Şəki Dövlət Dram Teatrının tamaşasına dəvət edir. Bəli, buyurun, bütün biz... Vaqif tamaşası. Tamaşaçıların hər birini, bizi izləyənləri, hər bir kəsi tamaşaya dəvət edirik. Tamaşalara getmək lazımdır, tamaşaları izləmək lazımdır. Çünki özdə övladlarınız da qoy getsinlər, tamaşalara baxsınlar. Çünki teatr mədəniyyətdir və Şəki teatrı çox qədim teatrdır. Və Şəki teatrının çox gözəl ənələri var və özünə məxsus... Oyun tərzi var, ona görə də gedin, baxın və bilirəm, şəhərdə teatrlara gedənlər var. Məhz onlar getsin, Şəki teatrına da bir baxsınlar, Şəkiyə getməyə imkan olmayan insanlar və aktor oyunlarındakı o fərqliliyi hiss eləsinlər ki, Şəkidə aktorlar necədir, onlar hansı tərzdə oynayırlar və bayaq da məlum düz dedi, hərdən elə bir məqamlar olur insanda, deyirsən ki, şəhər teatrıdır, bu əyalət teatrıdır, amma hərdən əyalət teatrında elə tamaşalar, elə aktor oyunu sərgilənir ki, şəhər aktorları belə Bakıdan durub, vaxtı ilə yadınıza gəlsə, Hüseyin Ağa Məlim vaxtında avtobuslara dolub Şəkiyə premyeraya gedirdilər. Bax, belə vaxar olub. Mən arzu edirəm ki, o həmin anlar bir də qayıtsın Şəki teatrına, bir də o ənənə dönsün. Çünki deyirsiniz ki, bütün ənənələri qoruyub saxlayırsınız. Bu ənənə də öz-özünə qayıtsın. Su gələn arxaya bir də gələr və inşallah bu da olsun. Mən bilmək istəyəm. İndi bax, bu gənc aktorlar bugün gəlib deyirsiniz ki, aktor sənətindən Masterclass keçirlər. Ondan sonra onlar İncəsənət Üniversitetinə sənətlərini təqdim edirlərmi? Mikrofona rica edirəm. Yəni, bu davam olur yoxsa? Olur. Bəziləri İncəsənət Üniversitetinə, məsələn, bu 3 il dalbadal hər il 2 uşaq bir girdi. Dünən dirəmi, ötən il bir uşaq girdi. Yəni, bunların arasında hətta biz özümüz hazırlayıb göndərdiklərimiz var ki, inusta hazırlayıb göndərdiklərimiz var. Yəni, çoxlu uşaqlarımız oxuyur, amma ki, fayda ki, hər bir şey onlar üçün olur, amma bəziləri teatra qayıtmır. Başqa yerə gedirlər. Olur. Olur, elə şeylər çox olur. Canları sağ olsun, amma kim sənətdə qalıbsa, o sənət onları ucalsın, o sənət onları alab olsun. Mən böyük arzum da budur, mən də bir aktoram və hər zaman deyirəm ki, doğrudan da aktorun yeri teatrdır. Təbii ki, televiziyada bu sənətin bir qoludur, musiqi də bu sənətin qoludur. Amma çox istərdim ki, aktor elə teatrda dolana bilsin, aktor teatrda yaxşı maaş alsın, yüksək maaş alsın. Çox istəyərdim, mən onu arz edirəm və mən də həmən teatra qayıdacaq onda. Və tamaşaçımıza alo deyək. Alo! Alo! Salam əleyküm! Axşamın xeyir olsun. Kiminlə danışırıq? Şahnaz xanımdır. Şahnaz xanım, necəsiz? Çox sağ olun, siz necəsiz? Sağ olun, teatrlara gedə bilirsinizmi? Vaxt tapa bilirsinizmi buna? Qabaqlar əvvəllər çox gedirdim. Hamı elə deyir, necə olur ki, əvvəllər çox gedir, indi getmə, indi yəni kim icazə vermirsə gedir? İndən də uşaq teatrlarına aparam, uşaqları gəlir. Bəli? Uşaqlara aparam, gəzdirirəm. Ha, uşaqlara, amma özünüz teatrlara, tamaşalara getmirsiniz? Vaxtım yoxdur, xeyr. Heç vaxt tapa bilmirsiniz, ayda bir dəfə heç olmasa. İnanın ki, bunu bir ənəyə çevirsəz, ayda bir dəfə tamaşaya getsəz, inanın ki, bir müddət sonra ayda iki dəfə tamaşaya getirək istəyəcəksiniz. Sonra üç dəfə və görəcəksiniz ki, hər həftə heç olmasa bir dəfə siz tamaşaya gedirsiniz. Çünki bugünkü dövrdə heç, belə deyək, insanların kitab oxumağa, hansı əsərləri oxumağa o qədər vaxtı olmur, iş güc çoxdur. Amma teatr elə bir kitabı oxumağa bərabər bir məkandır. Gedirsən bir tamaşanı istəyirsən, hansısa bir əsəri baxırsan və istər-istəməz insanın zehni genişlənir, dünya görüşü artır. Mütləq gedin, mütləq gedin. Və sualın cavabı? Həm ticarət, həm ticarət. Hə, sual elə idi də. Həm ticarət, həm ticarət. Hə, burada, burada, bəli.
Mən yox, mən sualı bir də oxuyum çünki eşitməyənlər ola bilər. Sual belə idi dəyərli tamaşaçılar. 1995-ci ildə çəkilən hansı filmdəki hadisələr Şəkidə və İstanbulda cərəyan edir? Həm ticarət, həm ziyarət. Tamamilə doğrudur. Mən indi isə elə zəng eləmişkən də bu misalı çəkmək olar ki, həm ziyarət, həm ticarət. Bəli, fürsətdən də istifadə edib gələn qonaqları da, həm də tamaşaçılarımı salamlayıram. Çox sağ olun, minnətdarıq, təşəkkürlərimizi bildiririk. Və hansı xanadan başlayaq? 1, 2, 3 yoxsa 4? 1-dən başlayaq. 1-dən, 4-dən başlamaq istəmir heç kim, niyə? Olsun 4-dən. Hə, o da rəqəmdir, boynu püşük qalıb, yazıqdır, bəli. 4-cü xanadan, bu qardaşımsa, bunu bu üçün, bəli. 4-cü xanaya adınlayaq, buyurun 4. Yaşıldır 4, bəli. Doğrudan çox maraqlıdır. Görəsən, birdə nə var idi? Yoxlayaq? Yoxlayaq. Görək, mənə maraqlı gəldi. Hə, çünki bunu dedi üstü, mən də qadrinim ora girək. Görək, birdə nə var? Bax, görürsünüz. Görürsünüz. Çox sağ ol. Hə, hərdən mənə qulaq asmaq lazımdır. Mən evdə də bunu deyirəm həmişə ki, hərdən qulaq asmaq lazımdır. 7 yoxsa 8? 8. 8, diqqətli olun, 8-ci xanı yaddımlayıram. Sən yorulmama yoxsa, yox? 8. Yaşıl, sənin üçün qəşən zərif çaylarımız var. 11 yoxsa 12? 11. 11, belə bir tərdir. 11. 11. 11, bəli, cəsarətli olun. 11, qırmızı da olsa qırmızı da, nə var ki burada? 11. Yaşıldır, bəraat olmayın. 14, 15 yoxsa 16? 16. Hə, bax, burada biraz fikirləşmək lazımdır. Deməli, bu üç xanadan ikisində qırmızıdır, birində yaşıl. Olar mı qonaqlar kömək eləsin? Əlbəttə, qonaqlar ona görə gəliblər. Biz özləri, yox, kömək eləmək üçün gəliblər. Kim kömək eləsin? Xanım, buyurun. Gülyaz xanım, buyurun, kömək eləyin. Bəli, bəli. Yəni, mən ömrümdə işməmişim ki, xanım xanıma kömək eləsin. Buyurun. Gözəl xanıma kömək eləmək lazımdır. 15-16. 16, 15, ikisi qırmızıdır, biri yaşıl. Necə yəni? 3 xanadan. 16-15 deyirsiniz, amma 3 dənə qırmızıdır. 14, 15, 16, 3 dənədir. Onlardan ikisi qırmızıdır, biri yaşıl. Ay, ana, dayanın görün. 16. 16, ha? Dəqiq 16. Xanım Hasan demiş ki. 16 demişdi xanım. Bəyə siz mehmanla söhbət ediniz, onu yazmışsınız. Diqqət, 16-cı xanaya atılmırıq, elə 16-da qaldıq. Olsun? Olsun, olsun. Yəni də qırmızı çıxsa, babalı, gül yazın boynu. 16. Yaşı. 19 yoxsa 20? Təbriklər. Sağ olun. İndi bəylər zəhmət olması kömək eləsin. Kim kömək eləsin? Kişilər kömək eləsin. Bəli, bəli. Hə, kişilər, əlbəttə, biz həmişə kömək eləməyə hazırıq. Deməli, bayaq mehman qardaşımı gördünüz də, meyxanaçı yaddaşı. Bəli, bəli. 16-nı yadda saxlamışdım. İndi isə görək, meyxanaçı hissiyatı necə olur? 19 yoxsa 20? Valla, səhv çıxacaq ya, elə olsa mənə... Axır qəmimiz olsun. Axır qəmimiz olsun. Neçədir orada qardaş? Burada deməli, qardaşım, 19-du 20-dir. Hansı olsun qardaş? 19-20. Deyək 19-u da, nə olur ola, amma... O, yəni, bir an ziyanlı deyərik. Əgər qırmızı çıxsa, mehman öz boynuna götürür ki, hədiyəni alacaq. Hə, daha neyiniyim? Neyinəsin? Nə idi hədiyəmiz, Zümrüt? Bakıda iki otaqlı mənzil. Qəşək, qəşək. Belə hədiyə, su. Yaxşıdır, iki otaqlı mənzil. Hansı yerdədir? O, böyük binalarda. Neçə? 150 kvadrat. Yaxşıdır ki. Kvadratı neçə? 2500. Əladır, yaxşı, imkan var. 19. Olsun. Olsun. İndi xanım deyək, kaş qırmızı çıxıydı oradan. Həmişə yaşın ağzından insan indi qırmızı ağzılıyordu. Buyurun, 19 və qırmızı. Allah zaman sağ ol, dedim mənə sağ ol, bir şey. Deməli, binanın ünvanını söyləyirəm. Nizami metrosun yanındadır. Özüm Heydar Parkında qalıram, amma problem yoxdur. Can qana, can, can. Biz səni tanıyırıq. Biz səni tanıyırıq. Beləliklə, vaxtımız varmı Zümrüt xanım? Mən bir sual. Yoxdur vaxtımız. Elə evlə bağlayaq söhbətə, sən ehtiyac yoxdur. İndi isə gəlin görək, qonaqlar özləri necə, özlərinə hədiyə qazana bilirlər, yoxsa yox. Necə? Baxaq.
Vaxt getdi. Şu rubrikanı atıyorsan bu da. İkincisi de buna su aldı. İkincisi de buna su aldı. Pas pas pas. Ya bir bir yol aç ya da. Ya da ki otur oturduğun yer. Demir. Eyl dəsmalı sən götür çünkü. Sən de daha yaxşı. Mən nə bilim pas. Mən nə bilim pas. Ya, ya bir dakika xanım deme deme deme. İkinci de ona sual idi. Sual ver. Ve bəli, mən güvə edirəm ki Zümrüd xanım bizim vaxtımız qala bilər. Ona göre mən bir dənə sual oxuyum ve oxuyandan sonra təbii ki şey qonaqlarımızı hər ehtimala qarşı oxuyaq. Şövkət Ələkbərovan ifa etdiyi Şəki mahnısının bəstəkarı kimdir? 497-46-25 demeyin. Və indi isə bəli, qonaqlarımız hədiyə qazanacaq. Deməli, 4 cavab hədiyə deməkdir. Amma 4 cavab verən insanların sayı çox olanda, 2-3 nəfər bir sual səslənəcək o 3-2 nəfərə. Kim tez cavab verdi, o hədiyəni aparacaq. Suallarımız, mən sizə deyim de, belə qəliz suallar deyil. Kimyadır, astronomiyadır. Riyaziyyatdır, yəni ali riyaziyyatdır özlə, yəni bir var məktəb riyaziyyatı, o çətin, bir de var ali riyaziyyatı, çox asandır, narahat olmayın. Birinci rəyim qardaşım, gəl səndən başlayaq, belə, hə, gəl səndən başlayaq qardaşım. Aha, bax, çox asan suallardır, çox, çox asan, çox asan, həyəcanlanma. Bilmədim pasti, yəni bunu bilmək sənə heç bir şey verməyəcək onsuz ki. Hazırıq. 45 saniyə, bilmədik pas, yerdən demirik. Kim demək istəyir, ayağa dursun desin, biz görək kim deyib, onu buradan çıxardaq. Mən xahiş edirəm. Ya, hazırıq. Deməli, belə, diqqət, 45 saniyə vaxtımız getdi. Yol böyüyündürsə su kimindir? Su kiçiyin. Su kiçiyin. Dəvə ayağı nədir? Pas deyil. Pas. Pas. Mahnıda deyil, ağacda leylək nə edər gedər? Yuva bağlar. Bəli. Şpilka bizim dildə nədir? Təzə tapıblar o adı. Çox maraqladılar. Pas denə. Pas. Pas. El arasında subaylığı nəyə bənzədirlər? Sultanlığa. Sultanlığa. Dəvə ayağı nədir? O çox asan sualdır. Dəvə ayağı nədir? Dəvə ayağı. Demirik. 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 Dəvə ayağı nədir? Axırıncı dəfə soruşuram. Dəvə ayağı. Şpilka Azərbaycanca nədir? Aha, gəlirsən. Aha, onu belə... Tutmaq. Deməli belə, yol böyüyündürsə su kiçiyindir, dəvə ayağı bitkidir. Çox asan sual, dəvə ayağı bitkidir. Deməli, mahıda deyil, ağacda leylə yuva bağlar. Şpilka Azərbaycan dilində ipə zor. Yəni, bir çox yeni sözlər əlavə olundu Azərbaycan dilinə. İpə zor adlanır belə. İpi tut, bağla yaxşı. İpi tut dediyi, o tutmaya bilər. Amma ipə zor, həmən... Əyləşin, xahiş edirəm. İndi isə 3 cavab, 4 olmadı. İqrar qardaşım gəlsin. Gəl qardaş, gəl. Diqqət, hazırsan? Belə görsənirsən. Asan suallar olacaq, qorxma. 45 saniyə adam gəlir sual verə. Tələbə yoldaşı olmuşuq, bəli. Stipendiyadan borc istədim, verməmişdi. Eybi yox, nəysə. Canlı sağ olsun. Unutmuşam mən, çox da unutmuşam. Deməli belə, hazırlıq 45 saniyə vaxtımız var. Vaxt getdi. El arasında belə bir deyim var. Hər oxuyan kim olmaz? Molla Pəna. Əzim olmayaydı, sanalıb solmayaydı. Nəyin heç biri olmayaydı? Bir ayrılıq, bir ölüm. Bəli. Xoladilnik Azərbaycanca nədir? Soyducu. Mahıda deyil, evləri var xana xana. Bəs mən niyə kül oldum? Yana yana. Yana yana. 4 cavab ver, alqışlayırıq. Tutmayanda ayran olursa, tutanda nə olur? Qatıq. Və bravo! 5 cavab. 5 cavab, halaldım. Amma 4 cavab yenə qalibiyyət sayılır. Təşəkkürlər. 4 cavab yenə qalibiyyət sayılır. İndi Gülyaz xanım, siz gəlin. Qorxmayın, qorxmayın. Hazırsınız? Hazırıq. Hazırıq. Diqqət, 45 saniyə vaxt geçsin. Dağın ən yüksək nöqtəsi necə adlanır? Zirvə. Zirvə. Mahıda deyir, yaşıl bağın gözəlidir, ağalma, almanı dərdin nə etmə? Bağda qalma. Bağda qalma. El məsəlinə görə burada mənəmsə Bağdatda? Kör xəlifə. Kör xəlifə. Canlı əşyaların təsvirinə nə deyilir? Canlı əşyaların təsvirinə? Kör adı burada işləri. Pas.
İlimə qalmışdı. Hə, pas. Nauşnik Azərbaycanca nə? Qulaqçıq. Bravo, 4 cavab var. Ya axırıncı nə idi o? Axırıncı deyim. Hə, nə idi o? Cavabı nə idi? Canlı əşyaların təsvirinə natürmort deyirlər. Natürmort. Bəli, bunu rəssamlar bilir. Bil, yadımda keçib evə gedəndə kimi çıxacaq yadımda. Ey, yox, siltmə yada sal olacaq. İki qalibimiz var. İndi isə gəlin məni, gəlin. Buyurun siz. Hələ ki, iki nəfər yarışa hazırdır. Diqqət, 45 saniyə vaxtımız getdi. Buyurub dalınca yürüdüyümüz kimdir? Uşaq. Uşaq. Əlifbanın ikinci hərfi hansıdır? B. B. Mahıda cingildəyən gülüşləri hansı musiqi aləti ilə bir tuturlar? Cingildəyən gülüşləri hansı musiqi aləti ilə bir tuturlar? Tar. Tar, şey, pas deyək hələ ki. Pas. Həvəng dəstə musiqi alətidir, yoxsa mətbəx ləvazımatıdır? Mətbəx. Bəli, atalar deyib, hansı yumurta soyulmaz? Təzə yumurta. Yəni? Bəli, çiğ təzə yumurta. Yumurta, çiğ yumurta. Dörd cavab var, qəbul edirik. Əyləşin. O tar döyüldü, saz idi. Cingildəsin saz məsələsi. Mehman, gəl qardaşım. Sən can, mən o canlı əşyalardan zaten verim. Narahat olma, qardaş. Deməli belə, bir dənə rəhim hələ ki, kədə. Üç nəfər, deməli, bəli. Diqqət. Qoy, mən birinci baxım, burada biraz uzun sual var. Oyla. Aha. 45 saniyə vaxt geçsin. Arxaya yeriyə bilməyən canlı hansıdır? Deyirəm də bu. Arxaya yeriyə bilməyən canlı? Nə isə? Türkü uzaqdan görüb bu haləti, bildi ki, yox, heç birinin taqəti gəldi, götürdü, o və etdi, fərar, həsrətlə baxdı. Atalar deyib, ellə sürünmək üçün nə etmək lazımdır? Palaza bürünmək. Palaza. Mahıda niyə asta yerimək məsləhət görülür? Mahıda asta yer niyə? Asta kəmər şəbəlində, Şahban Zamşərin ayıbı. Ağ, Aa çayı və o gölü hardadır? Aa gölü, o gölü. Aa çayı və o gölü hardadır? Nəsə, yaxşı yerlərdə də olur. Yaxşı yerdə də olur, nəsə, qəlis yerdə. Aa çayı, o gölü. Çox təsir. Mən Aa çayın... Fransada. Fransada, olmamışam orada. Onu Azərbaycanlı qoyub adı özlə. Çayın üstündən keçiyim. Pərtək olub deyəsən. Aa! Olub Aa çayı. Sonra gedib o tərəfə, görüb orada ooo olub o çayı. Yaxşı, qabana bir dənə çay çıxsa, bizə də ooo. Bizə çimşi o zibilinə. Hə. Yox, o ana onu yığışdı da, bir normalli sual ver görək. Normalli sual yazırlar ki, verək. Əyləş, qardaşım. Və indi isə üç qalibimizə bir dənə sual verəcək. Hansı tez cavab verdi, hədiyə onundur. Amma uduzandan sonra demək lazım deyil, ha, burada xanım var idi, özümüz güzəşt elədik. Nə? Yox, asan sual verək də. Hazırıq. Mikrofonu götürdük. Kim tez cavab verdi, hədiyə onundur. Demirik, sakitçilik. Şəkillər ananı necə çağırırlar? Ki. Xeyirli olsun. Gələn də apararam da, qoy qalsın. Sağ olun. Çox-çox. Yaxşı günlərdə. Çox-çox. Arzun budur ki, bu masanın üstündə aktör kimi aldığın qanarları sayasan. Çox sağ ol, Azim. Yaxşı mı? Amma balacadır, da bu qanarı. Bu başlanmış üçün yaxşıdır. Başlanmış üçün yaxşıdır. Növbəti verişə gəldim, böyüyünü də gətirərik. Təbii ki, bu zarafatdır, əlbəttə ki, bu zarafatdır. Mən böyük məmuniyyətlə sənə hədiyəni təqdim eləmək istəyirəm. Çox sağ ol. Hədiyəmiz bizim əslində bu idi. Əslində bu idi. Bu yaxşıdır. Əslində bu idi hədiyəmiz. Qrim otağı üçün yaxşıdır. Qrim otağı üçün çox gözəldir. Yəni, artıq qrimiora əziyyət vermirsən sənin başıma dönürsün. Qrimior dayanır belə, sən özün dönürsən. Amma bir söz deyim ki, bizdə teatrda bunlardan çox gözəllər var. Onu rəsləmirəm. Onu da sən onu mənə gətirərsən. Yaxşı. Birini gələn dəfə gələndə gətirərsən. Sağ ol. Alqışlayırıq. Və balaca bir mini şirə çəkəndir, QX-dəndir. Çox gözəldir. Çox sağ ol. Çox yaxşıdır.
Ve indi isə mən bilmirəm siz onu mənə vermişsinizmi Zülmüt xanım? Xəbər. Hə, çox xahiş edirəm. O məlumatı mənə verin, mən o məlumatı da söyləyim. Dəyərli tamaşaçılarımız, artıq hər kəs bilir ki, bizim verilişdən həmən sonra ATV-də 21 xəbərləri efirdə olur. Deməli belə, mobil telefonla danışarkən ildırım insanı necə vura bilər? Bax, bu barədə öyrənmək istəyirsinizsə, dünən baş verən bu hadisənin detallarını ATV Xəbər araşdırıb. Yoxlama verilişinin çəkiliş qrupuna Şamaxıda, restoranda hücum olundu. Peşə fəaliyyətini yerinə yetirmək istəyən əməkdaşlarımız döyüldü. Texniki vasitələr, kamera sındırıldı. Bu və ya digər xəbərlər barədə təfərrüatları öyrənmək istəyirsinizsə, ATV Xəbərin saat 21-də buraxılışını izləməyi unutmayın. Təbii ki, Ceyhun Səfərin təqdimatında. Bəli, dəyərli dostlar, mən bugün bir çox şey özüm üçün öyrəndim. Öyrəndim ki... Zamanın hədiyyəsini sizinlə oturmalı. Yox, verdim də dəyişlik hədiyyəm. Bunda teatrda deyil, daha yaxşıları var. Deməli belə, mən bugün öyrəndim ki, mehman qardaşım şəkiliymiş. Həqiqətən, bugün bildim onu. Mən bugün öyrəndim ki, Gülyaz xanım Şəkidə tez-tez teatrlara gedirmiş. Yəni, çox az olur teatrlara gedirmiş. Amma siz tez-tez getmişsiniz teatrlara. Bildim ki, Şəki teatrında ənənələr qorunub, saxlanır. O, havaq ki, bizdən qabaq ki, sənətkarlarımız bizi nəyə öyrədibsə, həmin yolla davam edirsiniz və yeniliklər də var. Məni çox sevindirdi o dediyiniz, yəni uşaqlar üçün açdığınız, bizim dildə desək, dərnəklər. Amma mən buna dərnək deməkdim, buna studiya, peşəkar studiyalar. Biz dərnəkə gedərdik, amma bugün artıq peşəkar studiyalar fəaliyyət göstərir. Və həqiqətən də mən hər zaman söylərəm ki, aktor olmaq üçün diplom vacib deyil. Amma o məktəb ki var, səhnə danışığı, səhnə hərəkəti, səhnə davranışı, bunlar vacib amillərdir. Sağ olun ki, bunu yaşadırsınız. Bugün... Dostumu yenidən burada gördüyünü, 2 ildir görüşmürdük. Ona görə də çox sağ olun, minnətdarım. Qardaşıma da uğurlar diləyirəm. Və sağollaşırıq, sağollaşırıq, dəyərli tamaşaçılar. Bilirəm, televiziya çox maraqlıdır, kinolar çox maraqlıdır. Amma inanın ki, teatr ən vacibidir. Teatrı unutmayın. Çünki mədəniyyət, mən deyərdim ki, teatrdan başlayır. Və, aha... Deməli, Formula 1 yarışmaları haqqında sabah bizim efirimizdə xəbərdar olacaqsınız. İlk dəfə keçirilən bu yarışma barədə. Həftə boyu çox maraqlı verişlərimiz olacaq. İzləyin. Sağ olun deyirəm. Və sonda mehman qardaşım və Gülyaz xanım. Buyurun, canlı bir ifa. Buyurun. Şəki cənnət məkanım, Şəki canım mənim, başına mən dolanım, mehribanım mənim. Şəki cənnət məkanım, Şəki canım mənim, başına mən dolanım, mehribanım mənim. Şəkini seyrinə çıx, gör necə aləmdir Şəki. Şəkini seyrinə çıx, gör necə aləmdir Şəki. Bu gözündən bu gözəllikləri gördün elə ki, təsbir eylə bu gözəl torbağı bir rəsm əsəri. Dağı bir rəsm əsəri, yaylağı bir rəsm əsəri. Tanrının lütfüdür yəqin ki, çəkib rəsmi belə. Bu yeri yad eləyərkən çəkilir ismi belə. Nə gözəldir bu diyar, dələyik anlamaq, sahnalar gözəldir, yarkalı qış bahar. Ən gözəl nəqməsidir, sözü duyurdu mu, ona təriflə gəl, sözü duyurdu mu. Şəki cənnət məkanım, Şəki canım mənim, başına mən dolanım, mehribanım mənim. Şəki cənnət məkanım, Şəki canım mənim, başına mən dolanım, mehribanım mənim. Kim görübdür Şəki cənnət deyib, düzünü deyib. Şəki hər sahədə, hər barədə öz sözünü deyib. Çox qədim abidələr var Şəkidə, yoxdur tayı. Yadigardır gələcək nəslə qədim xan sarayı. Ədibi, bəstəkarı, şairi var, alimi var. Saya gəlməz nə qədər incə
sənət xadimi var. Çox igidlər, çox ərənlər, çox oğullar yetirib. O oğullar ki Azərbaycana şöhrət gətirib. Tarixlərə iz salır, igid oğulları. Şəki cənnət məkanım, Şəki canım mənim. Başına mən dolanım, mehribanım mənim. Şəki cənnət məkanım, Şəki canım mənim. Başına mən dolanım, mehribanım mənim. Şəki canım mənim, başına mən dolanım, mehribanım mənim. Şəki cənnət məkanım, Şəki canım mənim, başına mən dolanım, mehribanım mənim.